Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt şəhidlər xiyabanında Vətən müharibəsi şəhidi Allahverdiyev Vüsal Tahiroğlu'nun anım günü ilə əlaqədar tədbir keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının əziz xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Şəhidimizin məzarı ziyarət olunub, üzərinə güldəstələr düzülüb, ruhuna dualar oxunub. Eyni zamanda tədbir iştirakçıları həsılən Qubadlı rayonunun Yuxarı Mollu kəndindən olan Vətən müharibəsi şəhidi Cizir Elnur Təvəkkül oğlu Abdullayevin məzarını ziyarət ediblər. Üzərinə güldəstələr düzüblər. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakiməti başçısının müavini Allahverdı Ağverdiyev qeyd edib ki, sentyabrın 27-cisindən başlayan, 44 gün davam edən və Qarabağ da daxil olmaqla işğal altındakı torpaqlarımızın qaytarılması ilə nəticələnən Vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə Azərbaycan xalqının iftəxarı qar və quru orman mənbəyinə çevrilib. Yenə Azərbaycan partiyası Quba adlı rayon təşkilatının sədri Təhmasub Rüstəmov bildirib ki, Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun qısa müddətdə əldə etdiyi nailiyyətlər peşəkar idarəçilik, döyüş hazırlığının və hərbi vətənpərvərlik ruhunun daimi yüksək olması imkan verib ki, biz torpaqlarımızı düşmənlərdən azad edək. Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Sənan Həsənov və digər çıxış edənlər vətən müharibəsində qazanılan zəfərlə bağlı öz fikirlərini və şəhidimizlə bağlı xatirələrini bölüşüblər. Şəhidin atası Tahir Allahverdiyev göstərdikləri və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, birinci vitse prezident Mehriban Əliyevə minnətdarlığını bildiriblər. Qeyd edək ki, Allahverdiyev Vüsal Tahir oğlu 16 avqust 1988-ci ildə Qubadlı şəhərində anadan olub. Vüsalın son döyüşü 30 oktyabr 2020-ci ildə Xocavənd istiqamətində olub. Hücum zamanı üzbəci döyüşdə partlayış qəlpə yarası ilə şəhidlik zirvəsinə ucalan Vüsal Allahverdiyev Sumqayıt Şəhidlər xiyabanında dəfn edilib. Azərbaycan Respublikası Prezidentinin sərən cami ilə Allah Firdəvsal Tahiroğlu ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə Füzulinin azad olunmasına görə medallarla təltif edilib, subay idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin.